Tebriz Mehir, gözlemeye değer. Ama o sütüren validenlere, hususen oğlan uşaqları, olan validenlere sütüren ve deyirəm ki, olan uşaqlar yeni yetmə zamanı, bunlarda problemler çok olur. Xüsusən o uşaqlar ki, o yeni yetmə doğranı, bunlarda hormon səviyyəsi biraz dəyişiklik olur. Validen gərək çox diqqət eləsinlər. Olan uşağı gərək nəsil bir nəsil bunda elə hadisələr baş versin ki, yəni o zaman bir zaman qəsdim odur ki, hadisələr baş verir ki, o yeni yetmə olur, yetişir, olan uşağı kişiləşir və onda çox dəyişikliklər olur. Əgər bunlarda valideynlər diqqət eləməsələr bura, bu problemlər çox böyük ola bilər. Xüsusən sonsuzluq məsələsi, damar genişləmə məsələsi, varikosel ola bilər, bunlarda gizlədirlər, deyilmirlər. Ola bilər gizli cinsi əlaqədə olsunlar, ya səhv addımları, öz həvəsini cavab verməyə ötürü səhv addımlar, məstirvasiya eləsinlər. Bunlara valideynlər gərək çox diqqət eləsinlər, bunlar ola bilər gələcəkdə olan uşağında problem törətsin, nəsil yaratmağını problem törətsin, bunlarda sperm az olsun. Ondan sonra həmçinin bu adət və bu səhv addımları ki götürürlər, sonra cinsi zəiflik gətirə bilər bunlarda, ailəsi ilə münasibətində zəif ola bilər və hissiyatı zəif ola bilər. Və bunları nəzərə alaraq bütün bu yeni yetmə zamanı problemləri indi hal-hazır Təbriz Mehr Klinikasında yüksək səviyyəli mütəxəssislər, avadanlıqlar vasitəsilə və Allahın köməkli ilə bunların hamısı həllini həyata yetirilirik və deyə bilərim ki, bu problemlər burada hamısı həll olunur. Əmə balaca uşaqlarda, körpə uşaqlarda da həmçinin enorez məsələsində dedim, çox böyük məsələdir. Əgər hansı bir uşaq 5 yaşdan sonra sidiyi saxlaya bilməsə, özünü kontrol edə bilməsə və gecə sidik salsa yerinə, o da enoriz sayılır. Enoriz məsələsi indi valideynlər üçün çox böyük problemdir. Nə harasa qonaq gedə bilərlər, nə qonaq çağıra bilərlər. Biraz əsəbi olurlar beləcə uşaqlar. Valideynlər də istəyirsə təşvişə düşürlər. Bəzən baskı altında saxlayırlar uşağı, bəzən uşağı məcbur edirlər ki, biraz agresiv rəftar eləməyə görə məcbur edən uşaq da biraz əqrisiv olur, əsəbi olur. Bu, həmin uşaqlarda yaddaş zəifliyə əmələ gəlir, quruluşda da bu uşaq zəif olur, cəmiyyətdən də kənar qalır və bu problem biraz da bunun ruhiyyatına təsir qoyur və sonra cinsi zəiflik, bel boşluğu da bu uşaqlarda əmələ gələ bilər, yeni yetmə zamanı bunlar zəif də ola bilərlər. Dedim, bunlarda yaddaş problemləri də ola bilər, dərs oxumağı, qavranmağı bu uşaqlarda zəif ola bilər. İndi hal-hazır enorez məsələsi. Təbriz Mehr Klinikasında birbaşa mütəxəssislər vasitəsilə, avadanlıqlar vasitəsilə 100% həllini həyata keçiririk və mən doktor Behnam Kazemi bu sahədə çox böyük təcrübə, uzun müddət bu sahədə çalışmışam. İndi yeni iş yerində Təbriz Mehr Klinikasıdır, Azadlıq Prospektində, Nəsimi Bazarın yanındayam və əgər hansı valideyn indi mənim sözümə eşidir, bu proqramı görür, buyura bilər Təbriz Mehr Klinikasında, mən onların xidmətindəyəm. Enoriz məsələsi uşaqlarda, yeni yetmə problemləri, xüsusən onlarda damar genişlənməsi, hidroseli, bunlarda çox nəzərə almaq lazımdır. Böyüklərdə, ağalarda xüsusən kişilərdə cinsi zəiflik, sonsuzluq, prostat problemləri, hormon disbalansı, saç dökülmələri, bunlarda mən bunların, çünki onların hamısı hormon dependentdir, mən onların xidmətindəyəm.